Yəni dünya məsələlərində yenilik çox vaxt yaxşıdır. Yenilik insanlar üçün həyatı asanlaşdırır. Qabaq at üzərində gedirdisə, indi məsələn maşın var, təyyarə var, görürsünüz, asanlaşdırır. Bir çox cihazlar əmələ gəlir, insanın həyatını asanlaşdırır. Dindən kənar yenilik yaxşıdır. Çox vaxt. Lakin dində yox. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi? Deyir ki, hər bir dində yenilik, hər bir kul bidətdir və bidət hər bir bidətdir, zəlalətdir. Ona görə eşidirik bugün, bəziləri deyirlər ki, var yaxşı bidətlər, var pis bidətlər. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kul, bütün yeniliklər, bütün bidətlər. Demədi bəziləri. Ona görə dində hər bir yenilik zəlalətdir. Çünki qardaşlar, niyə görə insan yeni bir şey gətirir? Fikirləş. Nəyə görə məsələn insan baxır evə, deyir evi remont eləyim. Ya başqa bir yeni bir telefon alım, yəni yeni bir maşın alım, ya maşına düzəl. Nəyə görə? Çünki sən o şeyin görürsən ki, kamil deyil. Sən o şeyi kamil görsən, heç vaxt yeni bir şey gətirməzsən. Sən orada naqislik görürsən. Kamillik görmürsən. Ona görə yenilik qoyursan ki, kamilləşsin. Allah Subhanahu taala dini isə kamildir. Sən Allahın dininə nəsə təzə qoyanda, deməli onu kamil görmürsən.